29 ildən sonra Laçın şəhərindəyik və Laçın şəhərinin Ağoğlan kəndində məhz Ağoğlan məbədinin qarşısındayıq. Amma bura gəlişimizin səbəbi də bəllidir. Məhz Alban Udi Xristiyan icmasının üzvləri bu günləri Ağoğlan məbədinə gəlib və burada öz dini ayinlərini yerinə yetirdilər. Yanımda isə Alban Udi Xristiyan icmasının sədri müavini Rafiq Danaqari var. Rafiq müəllim, hər vaxtınız xeyir olsun, xoş gördük. Hər vaxtınız xeyir olsun, çox sağ olun. İlk növbədə sizi və bütün Udiləri təbrik edirəm. Artıq neçə illərdir həsrətində olduğunuz Ağoğlan məbədinə gəldiniz və burada öz dini ayinlərinizi icra elədiniz. Bununla bağlı ilk olaraq sizlərdən təəssüratlarınızı öyrənək. Biz də icma adından, öz adından bütün Laçınları təbrik edirik. Artıq torpağımız işğaldan azad olundu. Biz də ilk dəfə gəlib bu manasıda ibadət elədik. Bu bizim üçün çox sevincli haldır. Bugün müqəddəs gündür. Dualar elərkən ilk olaraq hansı dualar elədiniz? Dualarda biz bütün xristiyanlara aid olan İsa Məsih'in öz şagirdlərinə övgədən xeyir duadır. Həm də öz ana dilimizdə, demək, Udi dilində biz dua elədik, başqa əhanlar da oxuduq müqəddəs kitabdan. Bayaq dediğim kimi 180 ildən sonra biz bu mədəbə gəlib ibadat elədik, mumlar yandırdıq, bizə yaradan Rəbb Allahımıza şükürlər elədik. Rafiq müəllim, mən istərdim operatorumuzda onu daha dəqiq və detallı bizə göstərsin. Abidənin giriş hissəsində və burada bir sıra dəyişikliklərin az öncəsiz olduğunu bizə vurguladı. İstərdim bununla bağlı, ilk olaraq bu lövhə ilə bağlı bizə məlumatlar verəsiniz. Bax, bu lövhə Ağoğlan məbədində əvvəllər var idi mi? Ümumilikdə bu lövhənin burada olması bizə nəyi deməyə əsas verir? Demək, tarix bizə onu göstərir ki, belə yazılar, belə daşlar bu məbəddə olmayıb. Ona görə ki, bu manastır olub. Manastırda da yalnız din xanimləri həm yaşayıblar, həm də qulluq eləyiblər. Bu açıq görükür, daş özü də, yazı da, bu təzə yazıdır, təzə də daşlardır. Demək, bunun hamısını saxtalaşdırıblar. Digər bir məqam da var, mən istərdim onu da bizə deyəsiniz. Orada xas şəkilləri var və kifayət qədər yeni olduğunu vurguladınız. Ki, o xaslar yenidir. O xasların yeni olduğunu bizə nə ilə sübut edə bilərsiniz ki, məsələn, bu xaslar yenidir və bunlar Alban udilərinə aid deyil. Bilirsiniz, bütün məbədlərin, demək, Alban, Qafqaz Albaniyan məbədlərin üstündə belə bəzəli-bəzəli şeylər olmayıb. Görürsünüz mü, neçə dənə xaç vurulub. Onun heç ehtiyacı da yoxdur, heç kimə də lazım böyük ki, belə xaçlarla bəzətsinlər binanı, məbədi. İçədə də elə. Onlar bunu sübut eləmək istəyiblər ki, bu məbəd, demək, bu manası, bu kilisə onlara aiddir. Rafiq müəllim, məbədin içində hansı dəyişikləri gördünüz? Az öncə siz orada dini ayinlərinizi yerinə yetirdiniz və maraqlı məqamlar olmalı idi. Vurguladınız, çöldə olan dəyişikliklərdən içəridə də vardı, amma başqa hansı ki, məsələn, onlar sizin dini ayinlərinizə uyğun deyil? Onu da içədə də elə, demək, o elementlər ki, hansı ki, ermənilər onu da dəyişiblər, orada da xaşqalar dəyişiblər, əsas orada altardır, o yüksəllik biz deyirik onu Allahın demək. Orada olmağın sübut eləməyi göstərir. Onu da elmənilər dəyişiblər, qaldırıblar. Bizdə 3 pilikəndir, demək 60-70 santi ünlülükdə olmalıdır. Amma biz burada görürük ki, 1 metrədən çoxdur. Bakım, mən sizə təşəkkür edəm və bütün etdiyiniz dualar Allah dərcahında qəbul olsun deyirəm və sizə təşəkkürümü bildirəm. Qeyd edəyim ki, məhz 29 ildən gəldik. Alban Udi Xristiyan icmasının üzvləri, nümayəndələri burada Ağoğlan məbədində öz dini ayinlərini icra etdilər. Bizdən hələlik bu qədər, sizə real izləməyə davam edin.